Ta qədimdən bugünə qədər xalq olaraq bəzi elementlərə inanıb sitayiş etmişik. Kimi həftənin tək günlərinin uğursuz bir gün olduğuna, kimi may ayının xeyir iş görmək üçün uyğun bir ay olmamasına, kim də müqəddəs Məhərrəm ayından sonra gələn Səfər ayının ağır bir ay olduğunu qeyd edir. Bugün biz şəhər cəmaatından bu ayın, bu günün, yəni Səfər ayının uğursuz bir ay kimi, uğursuz bir gün kimi qeyd etdiklərini, qəbul etdiklərini, edib etmədiklərini öyrənəcəyik. Məncə bu dini bir dinlə bağlı bir şeydir. Məsələn üçün də, yəni bu insanlar arasında ayrı seçkin yaranmaz. Məsələn bir insan məsələn üçün müsəlmandır, bu qeyd eləmir. Digər bir insan xristiyandır və yaxud da başqa bir dinin mənsub bir insandır. Artıq onların haqqına girilmiş sayılır. Yəni bunu artıq ümumiləşdirdik. Yəni məncə bu dini dünya görüşündən asılı. Yəni dini görüşlərdən asılı. Əgər bir insan dini görüşü buna tabi etsə, yəni bunu istəyirsə, onu edə bilər. Amma məncə düzgün deyil. Məncə yəni doğru qarşılamıram. Biz gözəldir, hər günümüz gözəldir. Şan aydı. Mən belə düşünürəm. Mən özüm də inanıram hər bir şeyə. Ancaq mən onu Səfər ayı kimi bir necə deyim, heç nə eləmək olmaz, nə bilim, bunu olmaz, olmaz, yox. O da bir şan aydı. Məhərrəmli ayı hər il olur. Səfər, məsələn, məhərrəmli ayında insanlar bir-birinə yaxşılıq eləməlidir, mərhəmət eləməlidir, toy olmalıdır. İndi çox təəssüflü, az təəssüflü məhərrəmlikdə elə adam var toy eləyir. Bunun adamı ziyanı da var. İnsan ümumiyyətlə saf olmalıdır. Əqidəsi, məsləki, hamı bulan, ən ahir də Səfər ayıdır. Deməli, xanım, Səfər ayında olan günahı Allah Allah insana bağışlamır. Gərək günah işləməzdir. Həzrət əlində də hədisi var ki, günahı asan və kiçik bilmək əqqirlik olur. Hər bir insanın günahı alır. Vahid günahsız Allahdır. İndi insanlar bu məhərrəmli ayında zincirlər verir. Mən belə şeyə çox pis baxıram. Əgər sən Allahı sevirsənsə, yaxşılıq elə. Əl tutmaq əldən qalır. Bir maat ver, 10 maat ver. Bax, belə şeylər lazım, qorumaq lazımdır. Ümumiyyətlə, məhərrəmli ayı gələndə toylar yanır. Heç kim cürət edir, toylayamır. Amma bu ayında öz qaydalar var ki, təmiz olasan, əqidən, məsləqin, yaxşı görəsən, kiməsə pisliyə eləməsən, bax, Quranın özündə var, kasıba küsuba əl tutmalısan, kiminsə haqqın yemək olmaq, bax, belə şeylər var. Ümumiyyətcə, bu dədə-babadan gəlib də bizə belə adət. Demək olar ki, biz də belə adətlərlə böyümüşük də. Elə adam, nə bilim. Ümumiyyətlə, siz həmin günlərdə nəsə uğurlu bir iş görürsünüz? Yəni, çalışırıq ki, yəni bir işlər görməyək də, yəni səfərə çıxmayaq, belə bir şeylərdir. Yəni, həmin o günün ağır olduğuna inanırsınız da siz, yəni belə deyək. İnancımız var da, inanırıq. Olsa da, xanım, ölkəmizdə ilin 12 aydan elə ağır aylardır, ağır illərdir gedir. Hər kəs işsiz. Aclıq səfalət içində yaşayır. İstər Səfər ayı olsun, istər bunun yeni il olsun, istər Noruz bayramı olsun, fərqi yoxdur. O deyir, şap elə bilir, şubdadır, şub elə bilir, şapdadır. Hər şey elə bir-birinə qarışıb ki, bilən yoxdur ki, Səfər ayı hardadır, oruçluq hardadır, bizim yenilimiz hardadır, bayramımız hardadır. Hər kəs başında elə o şey fikirləşir ki, sabah nə hardan da evinə çörək pulu tapsın, gətsin. Mən bunu görürəm. Kimin nə işi var, görə bilər. Mən elə düşünürəm. Yəni, ağır ay olduğunu düşünürsünüz? Yox. Heç bir ayın ağır ay olduğunu düşünürəm. Məsələn, günlərin, yəni hərinin özünün xeyri günlər olduğunu fikirləşirsiniz? Hər ayın, hər günün öz xeyri var. Yəni, mən Allahın hansısa bir ayının xeyirsiz olduğunu, hansısa bir günün xeyirsiz olduğunu, elə bir şey oxumamışam, elə bir şey də bilmirəm. Məşəd Dadaş Məscidinin imamı Hacı Əli Şərbətovun açıqlamasına görə, Səfər ayı mənəvi yükü ağır olduğu üçün ağır ay adlandırılır. Səfər ayı adının səfər qoyulmasının haqqında rəvayətlərdə, hədislərdə var ki, üç haram aylar ki, Zilqadə, Zilhiccə və Məhərrəm ayları ardıcıl üç haram ayından sonra Ərəb tayfaları, Ərəb qəbililəri, ondan sonra necə deyirlər, müharibələrə və yaxud başqa bir ərazilərə hücum edərmişlər.
və öz evləri boş qaldığı üçün, öz yerləri boş qaldığı üçün o haram aylardan sonraki yürüyüşlərə çıxarmışlar. O boş olduğu üçün sıfır sözündəndir səfər ayının mənası. Yəni heç kəs qalmazdı evlərində kişilərdən, böyük adamlardan. Ona görə sıfır sözündən səfər ayı, səfər sözü əmələ gəlib. Qaldı ki bu ayın ağırlıq məsələsi bu ayda bir çox məsumlardan, xüsusən bu ümmətin peyğəmbəri, əziz peyğəmbərimiz, hansı ki Hazreti Peyğəmbərimiz özü buyurur ki, mən və Əli bu ümmətin atalarıyıq. Yəni mənəvi atasının vəfat ayıdır. Bu ay o peyğəmbərin vəfat ayı olduğu üçün bu ay ağır ay hesab olunur. Sonra başqa digər peyğəmbər sahabələrindən bir neçəsi bu ayda vəfat edib, dünyasını dəyişib. O nöqteyi nəzərdən sonra Hazreti İmam Hüseyn Aleyhisselamın 40-cı günü səfər ayına təsadüf edir. Digər məsumlarımızdan İmam Həsən Aleyhisselamın, İmam Rıza Aleyhisselamın şəhadət günləri bu aya təsadüf edib və o nöqteyi nəzərdən ağır, mənəvi yükü ağır olan bir ay kimidir. Yoxsa ayın və yaxud günün ağırlığı və yaxud nəsli məsələsi deyil məsələ. Yəni nəs aydır və yaxud nəs günlər var bu ayda, xeyir, o məsələ deyil. Bu ay sadəcə mənəvi yükü ağır olduğu üçün ağır ay kimi adlandırılır.